Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Mərhum əməkdar artist Acun Bəylərin illər əvvəl qızı canına ürək sözləri yenidən gündəm olub. Olay yazır ki, bununla bağlı Sözbaz proqramının arxivindən video paylaşılıb. Sənətçi övladı cananın həyatının ən önəmli insanı olduğunu bildirib. Ancaq övladım ola bilər ki, ata-ana, bacı-qardaş yoxdur. Amma gecə-gündüz o yanımdadır. Onlar bizim kövrək olmağımızı görürlər. Ona ancaq can sağlığı arzulaya bilərəm. Həmişə balamın canı sağlam olsun. Bağışla kövrəldim. Həmişə var olasan. Sənin o qədər gözəl ürəyin var. Amma musiqini niyə sevmədin bilmirəm. Deyir, mənlik deyil, ana. Amma mən belə istedadlı uşaq görməmişəm. Bir söz soruşursan, elə bilirəm, atam məsləhət verir. Musiqini də istəmirsə, canı sağ olsun. Mən isə fikirləşirdim ki, o Əziz Mustafazadə olacaq. 7 yaşında onun üçün konsert edəcəm. O da deyirdi ki, ana, toylara gedəndə mənim üçün də bir sintizator apararsan. 4 yaşı var idi. Deyirdim, sən onu nə edirsən? Deyirdi ki, mən də ifa edəcəm. O qədər musiqi ilə böyüdü ki, onun içinə girmişdi. Mənim bir dənəmsən, Allahın bəxş etdiyi, sevindirdiyi bir nimət, gözəlliksən.